أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وأما ثمود فهديناهم فاستقبلوا. سحبوا العمى على الهدى فأخذتهم صاعقة العذاب فاخذتهم صاعقه العذاب الهون بما كانوا يكسبون ونجينا الذين آمنوا وكانوا يتقون ويوم يحشر أعداء نار فهم يوزعون <applause> حتى إذا ما جاء ما شهد عليهم سمعهم وابصارهم وجلودهم بما كانوا يعملون صدق الله العلي العظيم Fussila surəsindən ayələr tilavət olundu. İmam Sadiq əleyhissalamdan bu surənin fəziliyyəti barəsində bir rəvayət nəql olunub. İmam buyurur: "Bu surəni mütəmadi olaraq oxuyan şəxsin üzü qiyamət günündə nurlu olar və sevincli, şadlı olar." Allah bütün Quran oxuyan qariilərin üzünü nurlandırsın, sevinç bəxş etsin. Verilişimiz davam edir müsifləriyyətinin də yenidən söz. Dadaş balamız Allah səhəm müvəffəq eləsin inşallah. Eee bəli. Ev tapşırığında dediyim problemləri yenə burada təkrarlamaq istəmirəm, amma ümumiyyətlə kəlmə-kəlmə demək istəmirəm. Kəlmələrin sonluqların eee gətirmək lazımdır. Məsələn, təcviddən nunun ismam bəhsı var. O nə demək idi? Yəni sonluqda olan nun hərfinin 3də 1 hissəsini dadmağa deyirlər. Eee, məsələn burada yettəqun və yaxud da ya'melun bu olmalıdır. Bu olmayan zaman eee avazın da dadı olmur. Bu hiss olunur. Yəni e, sənin qiraətində bunlar hiss olunmalı olan qədər görünür. Onun üçün bunları düzəltmək lazımdır vəqfində yanlışlığı var idi. Bir bal oradan ə, kəsmişəm vəqfindən. Və ləhcə problemin bu ə, ümumi qiraətdə ləhcə problemləri var idi. Bir neçə dənə onların da üzərində çalışmalsın da bunu izah eləmişik. Çox ətraflı izah etmirik. Və sonluqda, yəni qiraəti bitirməyə doğru gəldikdə sam'uhum və absaruhum və juluduhum bu kəlmələrdə hardasa Düzdür, bir nəfəsdə e, sona emmək bu biraz məharət tələb edir və bunu daha da gözəl etmək lazımdır. Burada əgər bir an biz səhlənkarlığ etsək, o zaman orada bir-birinə dəyir e, notlar, kəlmələr. Belə yaraşıqlı olmur. Hardasa belə deyildi, büdrəmə formasında nə iş oldu mən belə e, hiss etdim o üzrəndə bunları da nəzərə aldım bal e, tusanda bu qədər əzizim Allah səni müvaffaqətləsin iki müəllim üzr istəyirəm ustadlardan bizim e, bəzi ayətlərdə e, o işmamə toxundunuz ona görə e, istədim bildirəm bir fikr e, məsələn belə oxuyurlar yas yasin və Qurani-l-Hakim çox orda aşırır hər halda. Onun qelqələ və təfriti də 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 də. Də var da. Orda artıq da ismam yox, da tam keçirərlər. Qelqələ edirlər. Qelqələdə heç bir qayda özü-yəsin olmaz bəli. ki belə. Yəsin. Bu qədər. Yəni dadmaq yemək deyil ki. Bəli, əlbəttə. Hə, dadmaq yəni fərqlidir. Allah müvaffaqətsin əziz, inşallah. Buyurun, buyurun. Ya Allah, ya Allah. Ya Allah. Eee Dadaş Bala Quliyev. Əziz qardaşımız, əziz Quran qariimiz, Allah müvəffəq eləsin sizi. La təhə ilə yanaşı vurğularda da kəlmələrin bəzilərinin vurğularında da problemlər vardır. Fəstəhəbbu'l-əmə kəlməsində xüsusilə E, vurgu düzgün olmayanda avazın professionallığı da, muğamı professionallığı da yerində olmur bu teşquran xərim tilavətində deyil ümumiyyətlə. Məsələn milli muğamlarımızı oxuyan ustadlara baxsaq, ustad demək yetdi, ustadlardançı biz irad tutmağa o qədər də yəni elimiz çatmaz. Milli muğamlarımız çox dərindir. Yəni bizim sahəmiz xüsusilə o deyil. Amma məsələn bizim Milli muğamlardan oxuyan e, muğam yarışmalarında görürsən ki, biri əruz vəznini bilmədiyinə görə seçdiyi kəlmələri o oxuyacağı muğamın içində gözəl intonasiya eləyə bilmir. Vurğunu orada göstərmək lazımdır. Məsələn, rəhmətli Füzulinin bir şeirindən "aləmi gəzməyimizdən bizə yar idi qaraz u yar yerində uzadılmalıdır söz." Onlar dilə vurğu hara düşür. Eyniylə əruz vəznində bizə ərəb, yəni ədəbiyyatından gəlmədi. Bizim millimiz dil heca vəzni, sərbəst vəzn bunlarda, yəni oxumaq rahatdır. Əruz vəznində oxumaqdan ötürü o kəlmələrdə görək moğam oxuyan əruzun professionallığını bilsin kəlmələri bizim konservatoriyada konkret olaraq bir mənalı şəkildə tələffüz qaydalarına qədər dərslədir. Siz təsəvvür edin ki, bir mənalı şəkildə əruzun içindəsiniz. Orda vurğu bir an oysa buysa, o yan bu yan olanda ürəyən, istəyən avazı da onun içində tətbiq eləyə bilmirsən. Necə ki məsələn, elə muğamlar var ki, elə kəlmələr var, şeirlər var ki, o şeirləri sərgah üzərində oxumaq olmaz. Elə şeirlər var ki, onu bayatı şiraz üzərində oxumaq olmaz. Kəlmə oxunacaq avazı tələb eləyir bu kəlmələrin seçimində də siz o intervalları elə qoymalısınız ki, dinləyici o kəlməni olduğu kimi çatdıra biləsiz. Ləhcədə də o mənada problemlər yaranır vurğularda da. Kənu yəksibun kənu və kənu vah. Bax e, bir neçə e, bir yarım saat, bir saat əvvəlki tilavətinizdə biz onu qeyd etmişdik, yadınızdadırsa. vah və və kənu wə kənu bulara gərək diqqət olunsun. Əb saruhum kəlməsində hər dəfə tilavətlərinizdə bu hərfinin qəlgələsi varsa, biz onu sizə irod bildirmişik. Bu hərfinin qəlgələsində kəsrəyə meyl, ı səsinə deyil. Allah müvəffəq eləsin siz. İnşallah ümidimiz var ki, ə, gələn müsabiqələrdə bu problemləri aradan qaldırırsınız. Əziz qərimiz Dadaşbala Quliyev E bir neçə məsələni istəyirəm xatırladan. E suaiqatul azab çalmasında e vəqf eləməyiniz, yəni uyğun deyildi. Yəni ən nəhayətə əgər istəsəydiz azabil hun çalmasında dayansaydınız, hər hansı məna tamamlanmış olardı. E, yəni də deyirəm bunun üçün e bəziləri təbii ki ə, ərəb qrammatikasını bilmək lazımdır amma tərcüməyə də baxıb hardasa sözü ə, elə bil ki mənada belə çıxır ki fəxazatuh saiqatul azab onları ə, bir əzab ildırımı tuttu ki dalında o hun kəlməsi ki o əzabın ə, belə deyək bəli Bəli, bəli, bir sifət hissəsidir ki, məsələn, o ildırımın, əzabın bir hissəsidir ki, onu ayırmaq heçcürə uyğun gəlmir onun içində vəqfdə sizin problem yaşadınız və kənu kəlməsində bir xarici görsəndi və bir də kəf hərflərün mənim təbiidir. Bu qənaətimdir. Kəf hərflərində bir az e, o onun tələffüsü e, elə də ürəy açan dər idi. Ona görə də inşallah təbii idi. Müsabiqənin çətin hissələrində siz daha çox çalışsaz, daha çox müvəffəqiyyət əldə edəyərsiz. Sizə müvəffəqiyyət arzu edirəm. Allah razı etsin. Muğamlardan 37 Təzviddən 38 və qəvibtidadan 19, ümumilikdə 94 bal müvəffəqiyyət arz edirəm. Təşəkkür edirəm. Eee, müqavimlərdən 36.5, təzviddən 37.5 və vəqibtidada 19, toplam 93 bal. Minnətdaram. Bəli, müqavimlərdən eee saydığımız iradlara görə 35.5 təzviddən 37 vəqf və ibtidaddan 19, toplam 91.5. Allah razı olsun. Çox təşəkkür edirik. Təşəkkür Allah razı, olsun. Edirik. Allah razı olsun. olsun, dadaş baba, əziz qardaşımız, qalimiz, buyur. A'u billahi minəş şeytanir rəcim. Bismi llahi rəhmanir rəhim. وقالت لأخته قصي فبصرت به عن جنب وهم لا يشعرون وحرمنا عليه المراضع من قبل فقالت هل ادلكم على اهل بيت يكفلونه لكم فقالت هل ادلكم على اهل بيت يكفلونه لكم وهم له ناصحون فرددناه إلى أمه كي تقر عينها ولا تحزن ولا تحزن ولتعلم أن وعد الله حق ولكن أكثرهم لا يعلمون بسم الله الرحمن الرحيم وقالت لاختصاصي في قصي فبصرت به عن جنب وهم لا يشعرون وحرمنا عليه المراضع من قبل فقالت هل أدلكم على أهل بيتي يكفلونه لكم فقالت هل ادلكم على اهل بيت يكفلونه لكم وهم له ناصحون فرددناه الى امي كي تقر عينها ولا تحزن ولتعلم ان وعد الله حق ولكن اكثرهم لا يعلمون ondan kulla ul ali ul suresi baştan başa qissələrlə doludur, maraqlı, ibrətli qissələrlə. Əziz qərimizin oxuduğu ayələrdə də çox möhtəşəm bir hadisə haqqında Allah xəbər verir. Təsəvvür edin, bir uşaq, onun südənməsi nə böyük bir, e, həqiqətən də bir problemə dönmüşdü. Böyük bir seltənətə sahib Firavun Musa peyğəmbərin o körpənin süd qidasını təmin edə bilmirdi. Allahın orada istəyi yox idi. Həzrət Musa kimdən isə süd qəbul etsin. Və çox möhtəşəm bir hadisədir həqiqətən də. Ondan sonra Allah təbərək və təala'nın izli ilə, qüdrəti ilə Musa'nın anası gətirilir o saraya və oradan ona süd verir və onu böyüdüb boya başa çatdırır Fironun sarayında. Çox İbrətliər dolududu bu hadisədə həqiqətən də. Çox uzatmaq istəmirəm, sözü verirəm munitsipellər heyətinə. Buyurun. Əziz qarimiz, dadaşbala Quliyev, çünki e, qiraətin dinləyəndə təbii idi. Ə e, biraz canlanma olsa qiraət üzdə təbii ki, səs yorğunluğu öz sözündədir. Ən çox lazımdı səsi üzün üstündə çalışasınız. Təcvidi qaydalarınızda da bəzi nöqsanlar var. Amma vaqf-ı ibtida məsələsinə gəldikdə, vaqf-ı ibtida məsələsində mən bir nöqsan görmədim, bir səhv görmədim ə e, məttuqəsirlərdə bir noksan görmədim. Təbii ki, bəzi təcvidi qaydalarınızda və e, muğamlarda noksanlar var idi. Ümumdə səhvüz, əsas səhvüz e, səs üzün yerində olmaması və səs üzün o olan e, gücündə göstərməməsi oldu. Ənjunubin kəlməsində ixfanı 2 dəfə e, təkrar hər ikisində ixfanı kamil şəkildə etmədiniz və bir də kay taqarra aynaha kay taqarra aynaha ni elə dediniz ki, yəni orada elə bil ki, e, ayn kəlməsi elə bil e, taqarra kəlməsinə birləşik formadadır. Hər iki dəfə və bu da e, onu göstərir ki, e, belə aşkar səhv kimi görsənir təbii ki, e, hər bir dinləyicinin özü e, Qarinin e, tilavətində onu görməli idi ki, ayələr e, necə sizə deyim, bəli, seçilmiş ayələr aydın. seçilmiş, seçilmiş, aydın, aydın görsə, görsənməlidir ki, e, mən hətta bir dəfə e, öz yaxın dostlarımıza demişdim ki, əgər bir nəfər Qurani e, gözəl şəkildə hərfləri ədə edədə E, oxusa və bir e, ayələrin mənasından və sözlərin e, təbii də oxunuşuna anlayan bir adam onun ağzından çıxan sözləri e, dediyi kimi heç bir hərfi səhv etmədən yaza bilər. Təbii ki, o adamın tələffüzündən asılıdır bu. Amma əgər onlar rəvan olmasa seçilmiş, belə deyək, tək-tək seçilmiş formada olmasa insanlar səhv görər və səhv anlayar. Sizə müvəffəqiyyət arzu edirəm. Qardaş Bala əzizimiz 2 muğamda ifa etdi, Rast və Cahargah muğamlarında. Səs baxımından bəli, sot baxımından, muğamlar baxımından bəzi kəlmələrdə səs qaçmalar mövcud idi. Yəni o həm Cahargah muğamında göründü, həm də Rast muğamında. Əl-uxus Yaqful yəkflu Yaqfulunahu lakum. Lə ə kəlməsində hər ikisində mən bunu qeyd etmişəm. Elə bir kəlmədə hardasa səç qasmaları oldu. Ola təmrin zamanı, məşq zamanı ola bilsin sənin öz diqqətsizliyin də olub orada ola bilər. Yəni necə öyrənmisənsə, elə də təqdim etdin. Bu özü e, bəlkə də yaxşı bir hal deyil, amma yarış hal olduğu üçün, sən yarışdığın üçün bunu bu qədər məsələn demirik də, niyə belə etdin, etməməli idin həyəcandan və yaxud da fikir yarışında olduğuna görə o itə bilər. Amma bu məclis qiraətlərində, başqa yerdə qiraət eləsən, bu yanlışlığı etsən, yəni Quran oxuyancın böyük bir əyibdir. Onu deyərlər ki, qardaş, sən qiraətinə hakim değilsən, belə bir söz deyə bilərlər. Amma təcvidi səflərə gəldikdə, qaf hərflərinin məxrəcində əyiblər var. Qaf hərfinin ə qalınlıq sifətində mən orada ə hiss etdim ki azdı qalınlıq sifəti ənjunubin kəlməsində ixvan tamamilə yanlışdı. Bunu diqqət etmək lazımdır əzizim. yaşurun kəlməsinin sonluğda və hum la yaşurun cəhargahda diqqət elədim gətirdin amma rast muğamında yaşuru sonluq yoxdur. m hərfi yoxdur. Hətta nun hərfinin məxrəci belə nə olur, aradan gedir. İndi ola bilər mikrofon ə, güclü mikrofon olsun, dinləyicilər eşidə bilsin onu, amma biz burdan eşitmədik. Şərtdə münsifin eşidilməsidir. Qabil kəlməsində yenə yəni, qaf hərfinin məxrəci idi. Ra hərfinin təf təfximlərində diqqətli olmaq lazımdır. Ə, və s. Amma burada sonuncu ayədə 13-cü ayədə təqarrə ənəha və la təhzan vəkf bölməsində və la təhzan orada dayandız. E, mən fikrimcə vəkf bölməsində burada bəlkə də vəlita əlem dayansaydız daha yaxşı olardı. Hər halda iki sətirə dayıb bunu bir yerdə dayanmalısan və orada e, vəkf balından azalma baş verir. İndi dəyərsiz ki, bəs harda dayanmalıyıq? Yarışlarda ümumiyyətlə belə qayda-qanunlar olur ki, qarı baxır harda, necə dayanacaq, amma hər halda bal azalma bal azalmasına səbəb ola bilər. İndi orada baxacağı yer hələ bal azalmışlığı yox, o başqa bir məsələdir. İnşallah bu dediklərimizə diqqətli ol və gələn qismət olsa yarışlarda inşallah bunlara İyyətə dərsis. Allah məğfur etsin. Allah razı olsun inşallah. Tađaş Bala Quliyev. Allah sizə səlamət eləsin. Eee bizdən öncəki müəssiflərimiz öz iradələrini dedilər. Eee fərqli bir şeylər istəyirəm deyəm. Ona görə əzizlərimizin dediklərini təkrar eləməyəcəm. Febsurat kəlməsi e, qiraətdə buna keşeş deyirlər. E, Quran ustadları buna sözləri çəkmək, sözləri dartmaq adı veriblər. Avazın daha e, mükəmməl gətirilməsi üçün bəzən qarilər hecalarda hecaları biraz çəkməyə meyllidilər. Məsələn, Febsurat, Febsurat belə deyib keçsəm Ola bilər ki, mən heca itirmiş oluram. Muğamı daha gözəl təhvil verə bilmirəm. Avaza xatır verirəm. Fə bə surət. Fə orada bir vurğu göstərirəm ki, o da məddə meyllilik yarada bilər. Ümumiyyətlə sizin ümumi quran təlavətinizdə ləhcə daha çox özünü göstərir ki, ərəb ləhcəsindən daha çox çıxırsınız. Ə, nasihun cəlməsi. Baxın, bir neçə qayda formada sonluq gətirə bilərik. İlkin müəllimin dediyi məsələ ki var sonluqda. Yadınızdadsa biz bunu sizlə xüsusi dərslərimizdə dəfələrlə qeyd eləmişik. nasihun tamamlandı fikir. nasihun bəhs onluqlarınızın hamısında bu qayda tətbiq olunur. Bir mənalı şəkildə mən ə, Bir e, neçə dəfə konkret olaraq o sonluqlara fikir verirdim ki, onu kopyalayıb sizə çatdıra bilim. Nəlsihun un un. Baq, bu sonluq e, qeyri-peşəkar bir sonluqlardı. Ədullu zəmmələrin o səslərinə meyllənməsi. Wala tahzan wala tahzan wala tahzan hem əmr edirsəndə və la təhsən məddə meyllilik yaranmasın. Və hum və hum bu qaydalarda səslənir. Ən cənubin əzizlərimiz dedilər ala ala o səsində meyllilik. Ədulukum yenə də və e, bu qədər bundan artıq e, istəmirəm deyən o şeylər ki, əzizlərimiz deyib təkrarlayım bir mənalı şəkildə tillavətə hecalar arasında muğama görə kəlmələri, hecaları çəkməyin ki, hər kəlmə öz qaydasında, öz rədifində görsənsin. Allah müvəffəq eləsin sizə. Allah razı olsun. Yekun aydın. balları buyurun. Muğamlardan 33, təcviddən 35, vəqf ipdi də 20, ümummilikdə 88 bal vəfəqiyyət arz edirəm. Allah razı olsun, təşəkkür edirəm. Muğamlardan 34, təcviddən 33.5 Vəqf ibtidada 19.5, toplamda 86 bal. Allah razı olsun. Muğamlardan 34 bal, təcviddə 33 bal, vəqf ibtidadadan 20 bal, toplam 87 bal. Allah razı olsun. Millət. Təşəkkür edirik sizə. Tamam. Allah müvəffəq eləsin. Buyur, gözləmə atağım.